Son günlər ölkədə koronavirusa yoluxma halları xeyli artıb. Artıq rəqəmlər 8000-ə yaxınlaşır. Elə bir müddət əvvəl yoluxanlardan biri də mən idim. Fevralın 2-si test vermək üçün ərazi üzrə poliklinikaya müraciət etdim və poliklinikadan mənə 2-3 gün ərzində test götürə biləcəklərini bildirdilər və tövsiyə olundu ki, gedib poliklinikanın özündə test verim. Və bunun səbəbini isə müraciətlərin çox olması ilə əlaqələndirdilər və nəticə olaraq mən fevral ayının 4-də poliklinikaya getdim və özüm test verməli oldum və nəticələr də fevral ayının 7-si çıxdı, pozitiv. Bir çox hallarda testin pozitiv cavabı çıxanda xəstə artıq sağalmış olur. Lakin heç də həmişə bu xoşbəxt sonluqla bitmir. Xəstəliyi ağır keçirənlərin müalicəsi cavabın gecikməsi səbəbindən günlərlə yubanmış olur. Hər gün sosial şəbəkələrdə onlarla belə şikayət görmək mümkündür. Üstəlik testin nəticəsi olmadan həkimlər koronavirusa görə müalicə təyin etmirlər. Bu isə xəstələrin səhhətinin daha da ağırlaşmasına gətirib çıxarır. Uzun sözün qısası, testi gec verdiyim üçün karantin müddətim də fevralın 4-dən hesablandı və mən həm 2 gün əlavə evdə qalmalı oldum, həm də əvvəlki günlərdə yoluxduğumu bilmədiyim üçün bayra çıxdım və bəlkə də kimlərisə yoluxdurdum. İstənilən özəl mərkəzdə müayinədən keçəndə, əgər səhər-səhər müayinədən keçmişsinizsə, günün sonuna cavabları verirlər. Amma dövlət şirkət müəssisələrində, yəni yüklənmə hesabına, müraciət hesabına yüklənmə olur. Niyə? Çünki təcili yardımın təşkil olunması, tibbi xidmətin təşkil olunması əhalinin sayına və sağlamlıq vəziyyətinə görə olur. Yəni, heç vaxtı dünyada və o cümlədən də Azərbaycanda bu dərəcədə səhiyyənin yüklənməsi olmayıb ki, səhiyyə sistemində ona uyğun təcili yardımı, xəstəxana xidməti və s. laboratoriya təşkil eləsin. Səhiyyə Nazirliyi isə təcili yardımdakı yubanmanı hazırdakı epidemioloji vəziyyətlə bağlı müraciət sayının çoxluğu ilə əlaqələndirir. Nazirlikdən bildirilir ki, hərarəti 38 dərəcəyə qədər olan, xəstəliyi yüngül və ya simptomsuz keçirən şəxslərin müayinə, müalicəsi və dərman təminatı poliklinikalar tərəfindən təşkil olunur. Hərarəti 38 dərəcədən yüksək, xroniki xəstəliyi olan, tənginəfəsli, boğulma şikayətləri ilə müraciət edən, vəziyyəti ağır xəstələrə isə təcili tibbi yardım briqadası yardım göstərir. Təbib də öz növbəsində omikron ştamının aşkar olunmasından sonra dövlət tibb müəssisələrinə müraciətlərin sayının çoxaldığını, laboratoriyaların iş yükünün artdığını açıqlayıb. Buna görə analizlərin cavablarının göndərilməsində gecikmələr yaranır. İnsanların xəstələndiyi təqdirdə əlaçları təcili yardıma çatır. İşin təşkilində qüsurlar var. Yəni, işin poliklinikaların, ambulator xidmətin ayrılması, poliklinikalarda bu işin təşkili, sahə həkimlərinin bu işə cəlb olunması, sonra çağırışların optimallaşdırılması. Müşahidələr rəsmi statistikanın heç də bütün xəstələri əhatə etmədiyini deməyə əsas verir. Test verməyən, evdə apteklərdən alınan testi edib qeydiyyata düşməyən, virusu əlamətsiz və yüngül keçirənləri də bura əlavə etsək, yoluxma sayı rəsmi rəqəmi qat-qat üstələyir.